dostlar, hər birinizi mən Azər Axşam Həkimlə Bir Gün verilişində salamlayıram. Və bugün ilk olaraq kimin qonağıyıq? Mütəxəssis bir xanımın qonağıyıq, adı da Beycə xanımdır. Xoş gördük, necəsiz? Və ənənəvi sual bu, hər dəfə verilən bir sualdır ki, doğrudan da niyə məhz bu sənətin sahibi olmaq qərarına gəldiniz? Çox sağ olun, sizi bizim məsələmizdə xoş gördük. Mən sırf bu profesiyanı ona görə seçdim ki, mən ümumiyyətlə həkiməm, yəni tıbb universitetini bitirmişəm, həkiməm. Amma niyəsə bir vaxtdan sonra kosmetologiya çox böyük marağım yarandı. Çünki əslində, yəni kosmetologlara sırf xanımlar müraciət edirdi. Düzdür, indi bəylər də müraciət edir. Ancaq əvvəllər xanımlar çox müraciət edirdi və mən istəyirdim ki, bizim xanımlar, Azərbaycan xanımları həmişə gözəl olsun, həmişə baxımlı olsunlar, təravətli olsunlar. Bəli. Və ona görə bunu seçdim, bu sahəni seçdim, sırf kosmetologiyanı seçdim və bizim cəmiyyətdə biraz səhv bir məlumat yaranıb ki, kosmetolog yəni həkim olmalı deyil, amma kosmetolog sırf həkim olmalıdır. Əslində yani, həkim istəyirəm ki, bunu hamı bilsin ki, həkim olmalıdır, çünki burada biz üzləşdirik, bədənlə işləyirik, burada əzələlər var, burada sinir sistemi var, damar-qan sistemi var və bunu yəni, bədəni tanımalı bir insan, bəli. Və həkim düz müdaxilə edir. Və bizim verilişimizdə, bu həkim özü üçün qoyub bura ki, bu heç vaxt belə olmaq olmaz. Və bizim verilişimizdə veriliş bir çox etapa bölünüb. Birinci etapda, bilirsiniz ki, bir vaxtlar biyoloji şofu var idi. O səhvdə bir sual səslənəcək. Hazırsınızsa oyunumuza başlaya bilərik. Və deməyəcəyim ki, biyoloji həkimdən gəlmişsiniz. Təksiz çıxın. Çünki orada yanında kimsə olurdu. Beləliklə, ilk olaraq biyoloji şofu. B variantı 19-cu əsrdə, C variantı 17-ci əsrdə, D variantı 1900-çoxdanıncı ildə. Vaxt getdi. 20-ci əsrin 60-80-ci illərdə Alman nevrologlar tərəfindən, Alan Sport və Edward Schwarz tərəfindən ilk kərə nevrologiyada, nevrologiyada istifadə olunub. Ondan sonra həkimlər görüb ki, sırf göz ətrafında qırışların açılışı baş verib. Ona görə keçirdiblər bunu kosmetoloji prosedurların sırasına. Və ən vacib suallardan biri, elə məqamlar var ki, insanlarda bu hər hansı bir fəsadlar ortaya çıxardır. Əgər düzgün olunursa, düzgün əzələ seçilirsə, əgər həqiqətən yəni professional tərəfindən yerinə yetirilirsə bu prosedur, burada heç bir fəsad ola bilməz. Heç bir fəsad ola bilməz və doğrudan da xanımlarda yəni yaş devrindən sonra, 40 yaşından sonra, hətta cavan xanımlarda mən artıq deyirəm ki, kosmetologiya yaşa baxmır, göstərişə baxır. Yanınıza 25 yaşında xanımlar gəlir, hansısa ki, ehtiyac var, həqiqətən ehtiyac var və biz onlara tədbir edirik və düz olunursa, yenə də yəni bunu vurguluram, düz olunursa heç bir problem yaranmır, nə hal-hazırda, nə də gələcəkdə. Çox gözəl, yuxarı üçdə bir hissədə çox gözəl qırışları açır. Təbii ki, xanımların ən böyük problemi qırışlardır yəni. Amma kişilərin yaraşırıq da qırışlar, mən belə düşünürüm. Kişilər də gəlir, əslində kişilər də gəlir, valla gəlir. Yəni, ura artıq individualdır. Bilir, kişilərdə göz qırağı qırışlara görə gəlir, ümumiyyətlə qırışlara görə gəlir. Ümumiyyətlə qırışlara da görə gəlirlər, ümumiyyətlə uxudlara da gəlirlər, yəni baxım üçün gəlirlər, saç mezoterapiyalarına gəlirlər, bəli gəlirlər. Sadəcə deyirlər ki, heç kim olmasın, heç kim görməsin, yəni bu biraz bizdə o qədər yayılmır, amma gəlmələrdə gəlirlər. Yəni gizli saxlayırsınız, heç kimlərə yayılmırsınız. Yox, təbii ki, konfidensialist həmişə bizdə. Mən gəlsəm çətin gizli. Sualımızı cavablandığınıza görə biz sizə, bizim dəyərli sponsorumuzdan, Prayem SMM-dən bu xidmətdən bir aylıq pulsuz xidmət hədiyə olunur və üstəlik belə bir hədiyəmiz də var, üstəlik bu da möhürlüdür. Bilmirəm, indi bunu bir ay işlədəcəksiniz, ya bilir. İnşallah. Buyurun. Çox sağ olun, təşəkkür edirəm, çox sağ olun. Və indi isə biz sizinlə ikinci etapdayıq. İkinci etapda seçməniz doğruluq. Yoxsa cəsarət? Seçək cəsarət. Cəsarət.
Və bu etapda nə etməliyik? Telefonunuzu verəcəksiniz mənə. Mən sizin pasiyentlərdən istədiyim bir insana zəng edəcəm və video görüntü ilə biz danışacağıq və təbii ki, sual verəcəyik. Görək, pasiyent yuxudan nə edir? Pasiyent nə deyir? Buyurun. Birincisi, kimdir bu belə? Aha, Nara. Nara. Salam əleyküm. Salam. Necəsiz? Həkimlə bir gün verilişindən Azər Axşam sizi salamlayır. Və bu gün biz sizə sağ olun. Təşəkkürlər. Biz sizə mane olmadıq, yuxudan oyatmadıq ki sizi. Yox. İşə hazırlaşıram. Artıq işə hazırlaşırsınız. Çox gözəl. Və bizim həkimimiz, mütəxəssis cəsarəti seçdi. Doğruluq yoxsa cəsarət dedi. Dedi cəsarəti seçirəm və sizdən də o cəsarəti tələb edəcəyəm ki, ilk olaraq istəyirəm ki, həkim barədə fikirlərinizi açıq söyləyəsiniz. İtibar edirsiniz. Bəli. Çox gözəl. Və belə bir şans yaradıb ki, ola bilsin ki, bugün bu şansdan siz yararlanasınız. Yəni, bizim xətrimizə həkim kosmetoloq sizin istəyinizi yerinə yetirəcək. Və siz ondan hədiyə olaraq nə istəyərdiniz? Yəni, xidmət baxımından deyək. Dodaq istəyərdi, sonra? Dodaq, biorevitalizasiya istəyərdi, həmsə elədiyim prosedurluq prinsipi. Bakım olaraq, hər şey yəni istəyərdim, çox istəyərdim. Çox istəyərdiniz. Amma ilk olaraq dodaqdan başlayardı, deyil mi? Bəli, ola bilər, biraz. Biraz, görək həkimimiz buna nə deyir? Bizim xətrimizə dodaqdan başlaya bilirmi, yoxsa yox? Təbii ki, mənim dəyərli pasiyentlərimdən biridir, çox sevdiyim pasiyentlərdən biridir və mən bu yəni istəyində ona imtina edə bilmərəm yəni. İmtina edə bilməzsiniz. Vəssalam. Deməli, buyursun, gəlsin. Buyurub gələ bilərsiniz. Buyurub gələ bilərsiniz. Elə mənim adımı verəcəksiniz, tanıyacaqlar sizi ki, kim göndərdi bax. Azər Axşamın adından. Təşəkkürlər, çox sağ olun, minnətdar. Təşəkkür, sağ olun, sağ olun. Təşəkkürlər. Həkimimiz doğrudan da cəsarətli çıxdı və xanımın istəyinə cəsarətlə hər deyə cavab verdi. Mən alıq istəyirəm. Biləndən sonra biz nə deyəcək bilmirəm arxanızda. Və hal-hazırda canlı olaraq bir həkim, kosmetoloq mütəxəssis kimi bizə nəsə işinizdən nümayiş etdirə bilərsiniz? Bəli, əslində mənim bir pasiyentim gözləyir, ona çənə dolusu və bu sərt aval prosedurunu icra edəcəm. Yəni, ona görə buyurub baxa bilərsiniz, müşahidə edə bilərsiniz. Müşahidə edə, eyni zamanda da çəkiliş edə bilər ki, hər kəs canlı şəkildə işinizi bir daha görsün. Buyurun. Hörmətli xanımlar, deməli, hal-hazırda bizim mütəxəssimiz, uzmanımız belə deyək bu sahə üzrə. Bayaq o sual verdik ki, canlı şəkildə bizə hansı işinizi nümayiş etdirə bilərsiniz. Bir daha rica edirik sizdən söyləyin, hal-hazırda hansı işi görməyə hazırlaşmışsınız. Buyurun. Hal-hazırda xanıma deməli, çənə dolusu olunacaq və sərt aval proseduru icra olunacaq. İndiki xanımlar çoxları maralında Angelina Jolie-nin bu sərt aval prosedurunu çox bəyənirlər. Ona görə çoxsa müraciət edir sırf bu prosedur üçün. Bu xanımlar deyirsiniz ki, Angelina Jolie-ni seçir və kişilər kimi misal çəkirlər elə. Kişilər də onlar da Angelina Jolie-ni yox, onlar Brad Pitt-dir. Həyat yoldaşını. Aha, Brad Pitt-dir. Yəni, artıq o cütlük yaddaşlarda, ideal yaddaşdır. İdeal cütlüyü kimi qalır. Super. Buyurun.
hər kəs bilir ki, üz sinirləri ən həssas sinirlərdən biridir. Və işi o qədər yüksək səviyyədə bilmək lazımdır ki, sinirlərin yerləşməsi, haradan iynəni batırmaq lazımdır, nə qədər ora maya getməlidir. Və həqiqətən də təqdirə layiq bir işdir. Instagram səhifəsi var. Bugün vaxtı dəqiqə alır. Yəni ki, sizin də Instagram səhifəniz var və belə bir ekspromt eləyək. Sizin Instagram səhifənizə bir canlını açaq. Görək kimlər qoşulur. Əgər qoşulanlarsa vaxtı olub. Biz onda həmin insanla danışaraq sizin barənizə soruşaq. Görək həqiqət nədir? Var. Aha. Mən eləyə taxım. Aha. Çox gözəl. Artıq canlı efirə girə bilərik. Əlaqə yoxlanışı. Biz artıq canlı yayındayıq. Hamı sizi tanısın, əvvəl elə bilər ki, siz dəyişmişsiniz, özünüz özünüzə botox edib, mənə oxşamışsınız. Elə başa düşərlər. Hal-hazırda görə canlı yayıma qoşulan olacaq, ama biz canlı yayındayıq və doktorun öz Instagram səhifəsidir. Biz, aha, artıq yavaş-yavaş başlayırlar canlı yayıma qoşulmağa. Bizə maraqlı görəsən, bizimlə yəni doktorun bu canlı səhifəsinə hal-hazırda canlı olaraq kim qoşulacaq və qoşulan olsa biz həmin insanla söhbət edəcəyik. Belə bir verilişimiz var. Deməli, həkimlə bir gün adlanır verilişi. Biz həkimlərin qonağı oluruq və bunu bizim səhifəmizdə izləyə biləcəksiniz. Veriliş çəkirik bizim mütəxəssislə bərabər. Nazlı Novruzova adlı bir nəfər var sizi izləyən. Artıq o canlı yayıma. Salam əleyküm. Salam. Necəsiniz xanım? Çox sağ olun. Siz necəsiniz? Təşəkkürlər. Salam mənim gözəl xəstəyim babam. Salam, salam. Mənim çox sevimli pasiyentim Naxçıvanda yaşayır. Aha. Gələndə məni həmişə ziyarət edir. Çox sağ olsun. Aha, aha. Nə qədər vaxtı... Sağ olun, biz də sizi gözəl. Nə qədər vaxtı sevirsiniz? Maşallah, maşallah, maşallah. Yox, Naxçıvanlar həmişə cavan olurlar. Üstəlik də xanımın... Nə gözəl. Yəni, tam şəkildə doktorun işinlə razısınız və... Bəli, çox. Heç bir söz soruşmadan gedib etibar elərdiyim bir xanımdır, təkim kosmetoloqdur. Çox sevirəm, çox əl işlərini çox bəyənirəm, çox gözəl insandır. Çox sağ olun. Təşəkkürlərimizi bildiririk, çox sağ olun. Biz sizə uğurlar diləyirik öz işinizdə. İşlərinizdə uğurlar olsun. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Təşəkkürlər. Beləliklə, deməli biz birbaşa ekspron canlı yayın etdik Instagram səhifəsində doktorun və birdən orada bir nəfər yazdı ki, mən bu canlıya qoşulmaq istəyirəm. Biz də qoşulduq və elə qoşulduq və sualı gözləmədən artıq doktora öz ürək sözlər təriflərini söylədi. Bəli, dəyərli dostlar, mən sizə uğurlar diləyirəm. Siz bu sınavdan da uzaq çıxdınız. Çox sağ olun. Və biz hər birinizin qonağı ola bilərik, dəyərli mütəxəssislər. Buyurun, müraciət edin. Bu əyləncə sizin də iş yerinizə gəlsin. Hədiyə vermişdik. Bəli. O hədiyəni açaq, bizim tamaşaçılar görsün ki, biz sizə nə hədiyə eləmişik. Mənim də xəbərim yoxdur nə hədiyə eləmişik. Hədiyəni bizə təqdim edən... Qardaşımıza təşəkkür edirəm. Çox sağ olun. Nədir o hədiyə orada? Gəlir, bir tən partiyi deyirəm. Oy, nəsə gözəl bir şey oxşuyor. Nəsə, bəli. Baxın. Və axıra qədər açısından kutular balacalaşdıqdan sonra balacaq kutu, sonra balacaq kutu. Matryoşka. Ən axırda deyil, çox sağ olun. Oy,
Oy ne güzel çarşkan. Aha, ne yazdım onun üstünde? Yokmuş, QR koddu. Aha, ve tabi ki Allah'ın gördüğü gibi burada bu kod var. Bunu oturacağız, görelim ne çıkır, başımıza ne gelir. Oy, hemen sevimli musiqim. Super. Çok teşekkür ederim. Vanessa May skripkada ifa edilir. Yazılım orada kim? Sevdiğiniz musiqi ve bir fincan konusunda istirahat edin. Teşekkür ederim. Super. Beğeni canlı yayınımız bitti. İndiysen nöbeti etap gözlüğünüzü geçelim. Dört etap sonra olacak. İşimiz var benim. Ümmet kanalı. Deməli belə, biz devam edirik və bu məqamda istəyirəm ki, hansı tərəfə yönəlmək söhbəti. Dediniz ki, sizin prosedurlarınız təbii ki, daha çox yaşlı insanlarda, yaşlı xanımlarda özünü daha kəskin şəkildə göstərir və onlar prosedurdan sonra sanki özlərini tanımırlar, yüz dəyişməsini görürlər, o yaşın azalmasını görürlər üstə və onların təsiratları daha maraqlı olur. İstəyirəm belə bir pasiyentinizlə görüşək, var mı bugün burada belə bir pasiyent? Bəli, belə bir pasiyentim var. Özdən tanımırlar deməzdim, yəni biz təbiiyə üstünlüyü görürük. Təbii ki, sadəcə biz onları bir 10 yaş cavanlaşdırırıq. 10 yaş geri çəkirik. Mən 10 yaş geri çəkmək olar mı? Olar. Nə istəyirəm, yaxşıdır. Orada pasiyenti mümkünsə çağıraq və hər kəs üçün doğanaq olar ki, görək 10 yaş necə cavanlar. Dediyiniz pasiyent bu mu? Azər bəy, siz bizim xanıma neçə yaş verərdiniz? Neçə yaş, yəni görünüş, görünüş baxımından. Görünüşü, təbiriz ayrı görünüşdür, ayrı. 50-55 civarında. Xanımın 69 yaşı var. Uçtuk yani 70 gerek de artık. Yani. Maşallah. Xanımımız bize müraciət elədi. 5 il qabaq müraciət eləmişdi. Və müəyyən davamlı prosedurlara gəlir və müəyyən dəyişiklikləri. Yani neçə müddət ərzində bu dəyişikliyi əmələ gəlir? Yani bir il ərzində davamlı mütəmadi olaraq gəlirlərsə onu əmələ eləmək olsun. Saxlayırıq yani. Hadiyyat bu işi. Saxlayırsınız. Adınız necə oldu xanım? Как вас зовут? Наталья. Наталья Ханова. Супер. Я думаю, что вы выглядите супер. Честное слово. Спасибо. Спасибо. Да, доводом, да, дорогие друзья, дорогие мы здесь едем, да. Вот видите, что мы творим здесь. Творим. Она творит. Чудо. Эйгерхан, да, супер, если мы скачем, то доводом, да. Мен иди кишлеры başa düşürəm. Кишлер. Gözəlliyə nə uyğun olur? Всегда красиво. Aha. Потому что она женщина. Всегда бы сказал, сад такой волос. Его была красивая, все хотят ей подражать на сети. Да, в 64 года я попал к своему косметологу, который, конечно, просто замечательный как человек, как профессионал. И самое главное, любит людей. И очень заботливый человек. И, конечно, результат превзошел все ожидания. Ага, то, что она любит людей, на вас это видно. Она делает добрые дела. Да. Создает доброе лицо. Да. Тоже самое главное, Константин. И постоянно идешь к ней на процедуру, как на праздник. Никаких болевых ощущений и общение с ней, ты стал удовольствием. Ne güzel. Yani, değerli dostlar, değerli bizi izleyenler, tabii ki həkimə getmək hələ hər şey demək deyil. Amma eyni həkimə mütəmadi getmək artıq həmin o həkimin gözəl insan olmağı, mütəxəssis olmağına dəlalət edir. Biz də sizə təşəkkürümüzü bildiririk. Vaxtınızı ayırdınız bizə və biz də məmnun sizinlə tanış olmağa. İhtiyac olarsa biz də sizin qapınızı döyərik. Və indi isə bu razı qalan pasiyentə yenə sual verdik. Əgər pasiyent sualın cavabını bilsə, həkim sizə hansısa bir proseduru hədiyə edəcək. Razısınız? Buyursun, təbii ki, razıyam. Yavam zadan takoy vapros iz firma. Azərbaycanlı. Bu isə buna ekvedi. Tak bu vaxt olacaq padarıq. Bonus. Doğru. Не получу я ни на самом пункте, очень мало на одобрялся фильм. Может быть, вы найдете. Это очень старый фильм. Готовы? Да. Фрагмент из фильма. Мен бу эве ана кими гелмишем, ве Исмаил да мене ана диячек. Мачка. Мачка, эге яна, гёрдюс, браво, алгышлар, супер.
Təşəkkürlərimizi bildiririk. Biz sizə nə arzu edə bilərik? Arzu edirik ki, işləriniz çox olsun və bütün bura gələn insanlar sizdən razı qalsın. Necə indiyə qədər razı qalıblar, bu razı qalma davam olsun. İnşallah sizə xoş gəlmişdiniz. Çox sağ olun. Bəli, belə də ki, nə vaxt tort olsa, zəng eləyib biz gələ bilək. Biz sizlə görüşəcəyik və növbəti bir insanın da qonaq olacaq. Təbii ki, bu davam edəcək. Əgər bizim sizlə qonaq olmağımızı istəyirsinizsə, bizi izləyin, biləcəksiniz hara müraciət etmək lazımdır.